İqlimə dəyişikliyinin təsirlərinə dayanıqlı səhiyyə işçi qüvvəsindən danışarkən, biz tez-tez onların klinik bacarıqlar haqqında düşünürük. Lakin biz ictimai səhiyyə bacarıqları, o cümlədən ilkin səhiyyə işçilərinin ictimai səhiyyə funksiyalarının gücləndirilməsinə də xüsusi diqqət yetirməliyik deyə, 18 iyunda Bakıda başlayan Sağlam Gələcəklərin Proqnozlaşdırılması Qlobal Samitində Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Dr. Hande Harmancı deyib. İqlim dəyişikliklərinə hazır səhiyyə işçi qüvvəsinin yaradılmasına yeni yanaşmalar panelində çıxış edən Harmancı, bu sahədəki fəaliyyətinin ilk addımı kimi səhiyyə işçi qüvvəsinin iqlim dəyişikliyinin real olduğuna, sağlamlığımıza təsir etdiyinə və bizim kollektiv fəaliyyətlə bunu düzəldə biləcəyimizə inandırmağın vacibliyini vurğulayıb. Qeyd edək ki, hər il COP-dan əvvəl Beynəlxalq İqlim və Səhiyyə İctimaiyyəti Koalisiyası tərəfindən keçirilən sammitin məqsədi iqlim dəyişikliyi və onun insan sağlamlığına təsirlərini müzakirə etmək üçün maraqlı tərəfləri bir araya toplamaq, eləcə də məlumatlılıqdan fəaliyyətə birlikdə hərəkət etmək imkanlarını müəyyən etməkdir.